Düşünürəm ki, hər biriniz üçün maraqlı oyun oldu. Həqiqətən stadionda nə cür hava var idisə, oyun da elə o cür oldu. Belə də yaxşı baxıb bu oyundan sonra çatdı. Şükürlə olsun, yaxşı gəlib qazandı. Düşünürəm, çox belə ağır bir aydaydı. Yəni, 7 oyun, 53 gündən bir getdi oyun. Həm Neftçi üçün, həm bizim üçün həqiqətən çox ağır keçdi və ən başlıcası yaxşı nəticə əldə edə bildik. Həm qrupun finalına çıxdıq, həm də son oyunlarda, son üç oyunda qalib gəldik çempionatda. Belə Neftçini təbrik etmək istəyirəm, yaxşı oyunların həqiqətən 90 dəqiqə olar ki, çox yaxşı oyun nümayiş etdirdilər və həm klubun finalından çıxmaq nasıl təbrik edilmək istəyirəm, onlara onlar artırmaq istəyirəm. Və hər bir futbolçu sağlayıram, həqiqətən baxmaraq ki, hesab bərabərləşdi, amma tez özlərini düşdürdülər və qələbə toplu vəziyyət qura bildilər. Stadiona gələn hər bir azarkışa sağlamaq istəyirəm, həqiqətən hər bir, hər təbəqədə insan var idi. Hər yaşda insan var idi, həm gənc, həm uşaq, həm yaşlı, həm orta, həm qadın, həm kişi, mən hər birinə sağ olmaq istəyirəm. Həqiqətən, bəlkə də bu oyunun nəticəsi bir yana, ümumiyyətlə gələcək oyunlarda bəlkə azarkeşlərimizin stadiona toplanması üçün bəlkə də böyük bir addım oldu. Nə qədər, yəni hər birinə sağ olmaq istəyirəm və həm özümüzə, həm də əvvəlkənin iç komandasına oğlu arzulayan həm çempionat, həm də finalda. Qurumlar, qırmızı qartdan sonraki oyunu, Qarabağlı oyunu, nəticəni yox, sırf oyunu istəyərdik. Təhlil edəsiniz. Belə təhlil edəsiniz bir şey yoxdur. Daha da diqqətli oynamalıydılar, əlaqsız hücumda. Müdafiqə bilə diqqətli oynadılar, amma heç nədən, belə deyək, yəni, biraz tənəşkənlik oldu və bəzi epizodlarda, sadə bir epizodda düzgün pas vermək əvəzində itkilərimiz oldu, birinci çalışımızda. Bunu da artıq başa düşmək var, istərsən, onun sonlarında biraz gərginlik vardı, yəqin ki, çoxu. Hakim bitimi gözləyirdilər ki, oyun bitsin. Belə, yəni, düşünürəm ki, təhlil etməli bir şey yoxdur, amma daha çox çalışdıq ki, topu dəvərək etməyə istərsək ki, dostlarımız olmuşdu. Yəni, normal. Normal ama yani bir neçə səhv oldu. Yəni, hansı ki, onun üzərində yəni bir bəhəzər, hansı ki, onun təhlil edəndə. Yəni, belə bir səhvlər etmək olmaz. Belə öncə. Bir ara verindirsən sonuna. Bugünkü oyun tempi doğrudan da azarkeşləri də izlədiyin olaraq ki, bütün bölgəsi demişkən, bana boyatdı. Siz etiraf edirsiniz mi keçindəki mövsümə nisbətən indiki mövsümdə bu tempi oyunlar az idi? Yəni bu mövsüm daha azdır, yoxsa necə düşünürsünüz? Ola bilər. Bunun Qarabağın oyunda təsir olacaq mı burada qalın? Avroliqa belə deyək, yəni tam başqa bir turnirdir. Deməkə keçən gördünüzsə, yəni yadınızda bizim yoldaşlı oyunlarımız bunlar ki, hər biri çalışdıq ki, bir komanda qarşı oynayan və hansı ki, Avroliqada da iştirak edən qarşı oynadıq. Yaxşı bir toplantı keçmişdik, hazırlıq keçmişdik. Və belə, yəni dəyişikliklər lazımdır komandada, yəni ki, minimum tempi qoyub saxlamaq üçün, çünki tempi sadəcə başa düşməmdir ki, dərs ki, ola bilər çempionatın səviyyəsi biraz aşağı çıxır, komandalar biraz zəifləyib, amma yəni tempi eyni qaydada saxlamaq üçün mütləq bir neçə bərabər yəni, daha yaxşı olsan olmalıdır ki, yəni belə yorulma olanda onlara istifadə edilsən. İndi hal-hazırda bunlar var ki, ilk 11-liyə deyək belə, həddən çox böyük bir gücü istərsiniz, hər oyunu eyni təkdə oynamaq biraz bağlı olar. Amma belə, birinci hissə daha yüksəkdir. İkinci hissə biraz düşdü, amma iki də sonra biraz tempi qalxdı. Naxıra yaxıda yenə biraz qırmızı kart, onun gedişatı biraz tempi aşağı saldı. Və bəlkə də o çox oyunun tempi yuxarı olur. Sadəcə stadion boş olanda bəlkə tempi görülür. Azarkeş səsi gələndə
Kim istərsən yuxarı görmür və istərsən də onun üçün daha biz oynamağa çalışır. Yəni, məşqlərlə, oyunla tempi qaldırmaq olar, amma azarkeşin kütlənin, yəni, belə bir kütlə stajında olması bu əlavə sürətin artması da məncə böyük bir köməkdir. Düşünmürəm ki, kimsə özünün mələni aparmır. Yəni, söhüşürəm, baxın, amma yəni, yəqin ki, bugünə kimi stadionda bu qədər yəni, zəmin xəyələ olmamışdır. Yəni, biraz yəni, buna da məncə diqqət ayırmaq lazımdır. Bəlkə də elə bilmirəm, stadion yarısı sayıq və sayıq, bəlkə çoxları təşkil edərdilər, amma yəni, sadəcə biraz yəni, stadionlar biz heç kimi qaçmamalıyıq. Yəni, kim gəlirsə stadiona, yəni, o bir də gəlmək istəməlidir. Ona görə sadəcə belə bir əlimizə düşən şansdan maksimum istifadə etməliyik. Əgər bugün gəliblərsə, bugün onlar zövq almalıdır, bugün onlar deyək, futbolu daha da vurulmalıdırlar, daha da sevməli və futbolu ki, yenə gəlmək üçün. Hər gələn digər oyunda özündən bir nəfər gətirsə, gör, sayla qədər olacaq. Buna görə istəyirdik ki, yəni, necə belə yaxşı abhava vardı, futbol abhavası vardı, o sona kimi həm mədəniyyətlə, həm yəni özümüzü aparmaq, özümüzü idarə etməklə bağlı hamısı eyni səbəbə olsun. Belə normal yəni azarkeş mütləq bir-birindən belə deyək, yəni çoğunluq göstərir və oradan atma çatırdı buradan, bunu normal qarşılamaq lazımdır. Yəqin ki, oyundan sonra hər bir fan qrup, yəqin ki, bir-birinə görüşürlər, qıcaqlaşırlar, yəni bir-birinə oğlan azdırırlar. Amma sadəcə belə bir hallarda məncə biraz daha da etik qaydalarına belə yəni əməl desək məncə daha yaxşı olar. Oyun boyu bir məqamda gəlsək, Reynaldo sədə ikinci sədə, yəni komanda yoldaşları vaxtında ötürmətinə girdilər, çox vaxtda alınmırdı ötürmələr. Bu məqamı, belə deyək, digər oyuncuları ilaq kimi bildirdiniz mi oyundan sonra ki, hesab daha böyük ola bilərdi, əgər Reynaldo vaxtında ötürmələrlə təhsil olmasaydı. Ümumiyyətcə, vaxtında ötürmə təkcə Reynaldo da yox, ümumiyyətcə, yəni futbol onun üzərində olur. Kim vaxtında ötürmə edirsə, kim daha sadə oyuncu onun üstünlük təşkil edir. Yəni, iradlar hər oyundan sonra olur. Hətta 3-0 qalib gəldiyiniz oyunda da görsən, yəni iradlarımız olur ki, topu gecikdirməyə görə, tez vaxtında pas oynamamağa görə. Bu mütləq olur da olacaq, həkcə bunlar ümumiyyətcə, yəni hər oyunda. Əlaxsus da bu oyunun sonundakı yalnız dediyim ki, bir neçə epizod oldu. Yəni, bu üzərində çox dərdir. Yəni, belə İstərsən belə yəni sakit, rahat oynamaq olmaz. Yəni, hətta irəldə olsam da, 3-0 irəldə olsam da. Yəni, gəldiyim belə oyuncuları var ki, görürsün, heç nədən yəni, qol vurmağa bacaran oyuncuları var. Yəni, istifadə səhlətdən daha çox istifadə etməyə bacaran futbolçuları var. Bir də bir məqam, təxminən ötən ədə belə situasiya yaranmışdı. Yəni, böyük qalqəyinə ilərdir, biz artıq hər kəs Qarabağın çempionu kimi dəyərləndirirdi və siz buna qarşı çıxırdınız, nəticədə xalq fərqi bir qədər azalmışdı. Bundan sonra düşünmürsünüz ki, komandanın motivasiya eləmək oyunlara çətin olacaq? Yoxsa ötənkindən dərs çıxardı vardı bu oyuncular, bütün oyunlara yenə ciddiyyətindən yanaşacaq? Yəni, mən ümumiyyətcə dərs çıxarıram hər oyundan sonra belə bir hallarda. Düşünürəm ki, oyuncular üçün böyük dərs oldu, keçənki bu durum və bu heç də keçənki kimi deyil. Yəni, bugün bir ulusaydı, məlum olsaydı, cəmdə xalvurdu, plus ilgəli oyunumuz var, plus yəni, ağır oyunlarımız var. Buna görə hələ ki, dostlar düşünürəm ki, bu barədə düşünmürlər və bizə çalışırıq ki, ümumiyyətcə bu barədə düşünməsinlər. Çünki biz qəlbələrə baxmayaraq yəni, çalışmalıyıq ki, hər oyun oyunumuz daha da yaxşı başlayar. Çünki çalışmalarımız var, istərsiniz daha stabil çıxış etmək üçün mütləq oyunumuzda ancaq bir əmləyiş olmalıdır, hətta nəticə olmasa da belə. Bundan görə bu barədə çürəm ki, hər bir futbolçu bunu başa düşür. Bir sualı verin, Zeroy bugün oyunun ən yaxşılarından ümumiyyətlə Qarabağa çox böyük fayda verir. Yayda onun getməsi məsələsi yəni gücündən necə? Onu saxlamaq çalışacaqsınız, yoxsa maliyyə tərəf gözləsiniz? Bəncə bu barədə də düşünməsək yaxşıdır. Yəni, hər bir futbolçunun dəyəri bilir, qüvvətlilik. Yəni, bugün futbolçuların özlərini və bu dəqiqə hal-hazırda çempionatlar olabilir. Çünki
hər deyəndə belə şans hələ düşmür ki, bundan maçın istifadə etsinlər. Fərqi Azərbaycan çempionatı və yaxud digər çempionat, hansı ki, titul əldə etmək o futbolçunun kariyerasında yəni, böyük bir andır, böyük bir məqamdır. Ona görə, yəni, məncə iş özü də düşündür və digərləri düşündür, amma biz də bugün nəticədə onunla kənara qoyub, bugün düşünsək ki, transfer etməliyik, saxlamalıq, göndərməliyik, biraz bu da bizim kimi romanı ola bilər. Aynen, teşekkür ederim.